Salam. Bu videomda sizinlər çox dadlı kakallı çizkek resepti bölüşürəm. İlk öncə bişirəcəyim qabın hər tərəfini yağlı kağızla örtdüm. Diametri 26 sm-dir. Belə bir peçenyədən istifadə edirəm. Siz sevdiyiniz hər hansı bir peçenyədən də hazırlaya bilərsiniz. 150 qram xırdaladığım peçenyənin üzərinə 2 xoruq qaşığı fıstıq ovudu əlavə edib qarışdırıram. Ərittiyim 50 qram kərə yağını da peçenyənin üzərinə əlavə edib qarışdırıram. Qabğa lav elib hər tərəfinə bərabər yayıram. Peçenyələrin üzərindən sıx basıram. Məqsəd peçenyələri bir-birinə yapışdırmaqdır. Daha sonra peçenyələri buzluğa qoyuram. Keçirəm çizkekin üst qatını hazırlamağa. Üst qatı üçün 100 qram labn pendiri, 200 qram qaymaq və 1 xorə qaşığı kakao əlavə edib 30 saniyəyə qədər mikserlə qarışdırıram. Qaymağın yağlılığının fərqi yoxdur. Yarım stəkan şəkər tozunu əlavə edib 2 dəqiqə daha mikserlə qarışdırıram. İstifadə etdim stəkan ölçüsü 200 ml idi. 2 ədəd yumurtanı tək-tək əlavə edib qarışdırıram. Sonda 1 xörək qaşığı un və 1 paket vanilin əlavə edib bir az daha mikserlə qarışdırıb qozuqdan çıxartdığım peçenyələrin üzərinə xəmir əlavə edirəm. Əvvəlcə də istilmiş 160 dərəcəli soban 600 rejimində bişirirəm. Artıq hazırdır, çox dadlıdır. Mütləq amma mütləq hazırlayın. Ümid edirəm ki, bu video sizin üçün faydalı oldu. Əgər videomu bəyəndinizsə, bəyən düyməsini basmağı və kanalıma abunə olsanız çox sevinərəm. Hələlik